Salam əziz izləyicilərim, xoş gördük hər birinizi. Bu günlər mən çox dadlı, çox ləzzətli şirniyyat hazırlayacağım. Hazırlamağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi unutmayın. İndi isə keçək hazırlanmasına. 200 gram xamanın üzərinə 50 gram şəkər tozunu əlavə edib kənara qoyuram. Xama olmazsa qatıqdan istifadə edə bilərsiniz. Və 500 gram unun üzərinə 1 paket vanil, 1 paket qabartma tozu, 200 gram kərə yağını əlavə edib rəndədən keçirdirəm unla birlikdə. Rəndədən keçirdikdən sonra unla yağı bir-birinə yaxşıca qarışdırıb umad salını gətirəcəm. Gördüyünüz kimi yağla unu bir-birinə artıq qarışdırıb umad salını gətirdim. Bu cür normalıdır. Topa halda qalmamalıdır. Kənarda şəkər tozu əlavə edib gözlətdiyim xamanı da bu cürünə unun səsini əlavə edib xəmir halına gələnə qədər yoğuracağım. Yaxşı-yaxşı yoğururam. Xəmiri yoğurduqdan sonra kündə halına gətirəcəm bu cürünə və gözlətmədən dərhal yayıram bu cürünə. İri ölçüdə bir xəmir yayacağım. Yaydığım xəmirləri xəmir kəsən vasitəsilə kəsəcəm. Xəmiri yayıb bitirdim. İndi isə başlayıram kəsməyə. Bu cürünə kəsirəm ilk öncə ortadan. Bu cürünə qısıq-qısıq kəsməyə başlayıram. Və kəsdiyim xəmirlərin baş hissəsindən biraz da kəsirəm. Bu cürünə gördüyünüz kimi. Xəmirləri kəsib bitirdikdən sonra xəmirlərin baş hissələrinə bir çay qaşığı qədəri ilə cem əlavə edəcəm. Mən ərik cemindən istifadə etdim. Siz də istədiyiniz cemindən və yaxud da ki, marmeladdan istifadə edib hazırlaya bilərsiniz. Cem əlavə etdikdən sonra xəmirləri gördüyünüz kimi bu formada, bu qaydada bükürəm. Mən xəmirlərin hamısını büküb bitirdim və yağlı kağız sərilmiş soba listinin içərisinə hamısını düzüb 180 dərəcə zorlada 20 dəqiqəyə bişirəcəm. Gördüyünüz kimi artıq şirniyyatım bişibdir. Çox mükəmməl, çox gözəl görsənir. Üzərinə şəkər pudrası əlavə etdikdən sonra daha da mükəmməl görsənir. İnşallah sizlər də bişirəsiniz. Bişirən hər kəsə nuş olsun deyirəm. Çox asan, çox sadə bir reseptdir. Kanalıma dəstək olmaq üçün abunə olub bəyənməyi unutmayın. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.